her türlü saldırı yapılacak. Bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan İstanbul'da sahipkarlarla görüşünde bildirip, Amerika'ya sefer zamanı biz Rakka əməliyyatına müzakirə etdik ve onların bu əməliyyata həssaslıqla yanaşdığını gördük. Dedik ki, eğer YPG orada olacaqsa, biz iştirak etmeyeceği, əməliyyatı özünüz keçirəcəksiniz. Eğer Rakka'ya dair qərarınız belədirsə, onda sizə uğurlar diləyirik, deyə Türkiye Prezidenti bildirib. Amerikanın rəhbərlik etdiyi birlik qüvvələri isə Suriyada hökumət yönümlü qüvvələrin mövqeylərini bombalayıb. Zərbə hökumət yönümlü silahlı dəstələrin Amerikanın dəstəklədiyi müxalifət qüvvələrinə hücumunun qarşısına almaq məqsədi ilə endirilib. İlkin məlumata görə birliyin zərbəsi xəbərdar edici xarakter daşıyıb. Hadisə Suriya Ürdün sərhədi yaxınlığında baş verib. Yol ilə hərəkət edən konvoy xəbərdarlıq cəhdlərinə məhəl qoymayaraq birlik qüvvələrinin Attanfadakı mövqeylərinə doğru irəliləyib, deyə Amerikalı hərbi mənbə bildirib. Rəsmi Pentagon da endirdiyi zərbələri təsdiqləyib, qurumdan bildirilib ki, müəyyən edilmiş əmniyyət zonasında hərəkət edən həmin dəstələr birlik qüvvələrinə təhlükə yaradıb. Əsəd qüvvələrinə əvvəl xəbərdarlığa atəş açılıb, daha sonra isə ciddi zərbə endirilib. Həmçinin əməliyyatın məqsədinin bölgədəki Amerika və Britaniya əsgərlərinin qorunması olduğu açıqlanıb. Məlumata görə hava zərbəsi Suriya hakimiyyət qüvvələrinin Amerikanın nəzarətində olan ərazilərə doğru hərəkət etməsi səbəbindən endirilib. Bu arada İsveç'in Cenev şəhərində Suriye böhranı üzrə danışıqların 6-cı mərhələsi keçirilir. Məsələ ilə bağlı BMT'nin Suriye üzrə xüsusi nümayəndəsi Stefan Demistura ilə görüşən müxalifət nümayəndəsi Nasir Əl-Həriri daha sonra mətbuat konferansı təşkil edib. O, Azad Suriye ordusuna istiqamətli hücumların və Suriyada insan hüquqları pozuntularının davam etdiyini bildirib. Bundan əlavə Həriri vurğulayıb ki, hədəfləri yalnız Suriye xalqının azadlığının qazanmasıdır və bu da yalnız siyasi keçid prosesinin başlanması ilə mümkündür. Suriya İranın bölgədə və xüsusilə Suriyada oynadığı təxribat rolu və ölkədəki məhkumların vəziyyətini ehtiva edən bir sənəd təqdim edəcəyi. Detalları ilə bu sənəd haqqında danışacağıq, deyə müxalifət təmsilçisi söylüyüb.